Hörmətli təlim iştirakçıları, bugün təlimimizin ikinci günüdür. Ayın 22'si birinci qrupun təlimidir. Demək, bildiyiniz kimi, əlilliyi olan şəxslərin bacarıqlarının inkişafı adlı layihə qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi maliyyə dəstəyi ilə həyata keçirilir. Ümidvarıq ki, bu təlimlərdə nələrsə öyrənib və hansısa bir sənətə sahib olmasın. Uğurlar olsun. Mən sözü bizim müəlliməmiz Zümrüd xanıma sözü vermək istəyirəm. Hər vaxtınız xeyir olsun. Mən də hamınızı salamlayıram. Bugün bizim təlimimizin ikinci günüdür. Bugün biz sadə ilmə texnikaları, milçəklə toxuma, sütun, zəncir və sadə naxışları öyrənəcəyik sizlə. İnanıram ki, keçən dəfəki dərsimiz kimi bu dəfə də sizdə çox qəşəng alınacaq. Hamı ev tapşırıqlarını işləyir maşallah. Və artıq bir günün içində demək olar ki, bitirmişsiniz. İnanıram ki, bu dəfəki toxumalarınızda elə öyrənəcəksiniz. Həm çanta olacaq bizdə, həm də oyuncaq. Birinci başlayırıq sadə materiallarla, sonra keçəcəyik biraz daha mürəkkəb formasına. Başlayaq. Bitdiysən də uzun çox sökmür. Oradan da başa düşün. Ona yedim. Çox, indi sizin bax bu bilmələrin birləşməni təsir. Ben bir sıram söküyorum, başlayalım. Bir sıra sökülür, bağlayır. Beri bağlı. Hələ öyrənməmişsən sən? Şimdi ben bunu bak bu çokma, buradan biteceğiz lobisine. Tersizinden, vereyim ki bulunmasın. Bak böyle bunu, bak böyle. Sadece öyle bir sıra Bunu söküp bir sıra söküyorsun, bir sıra, akılcı bir sıra. Şimdi güzel olur. İndi biz, gözlə quzum bir saniyə gözlə. Fərdə xanım, indi bu ilmək kaydırma deyilən bir üsul var. Bu sıranın tamamını buradan, bax, ancaq içini götürürsünüz. Görürsünüz, tərəflə içini, bax, sürüşdürmə. Bir sıra gedin, baxaq görən necə alınır, olmasa ki, sıxır. Aha, bu axırda qaldı. Bunu belə eləyəcəyik. Şöyle gördün ki, bütün ilmələrin bağlandı. İndi, neymiş? Aha. Yox, o birisi tərəfə hazır nəsə deyil. Kızım, o yekə sumkada şeylər var idi, kurçoklar. Onu zəhmət olmasa deyil, bax o milçələr. Hamısını ver. Elə o toxumaq üçün olan belə var. Hə, ay sağ ol. Bəli. Tamamladın anlayız. Onun 3 nəfərdir, bir dənə yox. Oradakilər yazdı. Saadət xanım, siz yazdınız siyahını. Hə, onlar yazmayıblar. Uçqa kimdə? Çünki deyirəm, axı çox iştirakçı var elə. İndi burada, bax, bir dənə bundan götürürsən. Sadə tutmaya bilirsən, necə olur? Kiş. Bax, belə. Buradan keçir. Axıra qədər bunu belə edirsən, yaxşı olur? Çıxardır. Aha, çıxardırsan. Sapı götürsən, çıxardırsan, ikisinin arasını. Dövlələr yazılmalı. Elə oldu, sadəcə keçirməyə də olur, amma siz toxunursunuz olur. Aysun o birisi geçti. Bir sıra söktün, ha? Yok, aslında deyəsən, orada səhv oldu, ama çok sökməliyik. Yarısına kimi. 8 olur. 8 olana kimi. Bir sıranı sök, yaxşı da, bir sıranı sök, keçsin orada yerlər. Sən də, aha, bəs, bir sıra söktünüzlər, düzdür. Başlayalım işləməyə. Aha, deməli, çok asandır. Gözlə başaracaq olması da, onu buradan geçirdi. Hamısını bildik. Nurifer hanım keçdi burada. Bildim, yox, indi bu qalsın, bu qalmaq şəhərində. Onun nömrəsi yoxdur. Şart olanlar. Ama
Onlar benim fərqli Yana baxmıyor. Gülfərin maması Baba görsün əyriliyi, onu düzəldir. Davam edebilərsiniz. Sən davam edirsən. Hələ o 8-ə çatmamısan. İndi nə edin? İndi kuru çox orasınız. Sizdən zəhmət olmasa onları verər. Yox, o bütövlər. O Muncuq verərsiniz, zəhmət olmaz. Kaplar var idi. Yok, biz kap boş var. Alırım biraz. Onu bekar otura bilmədim. Hele bekar oturmasınlar istiyor. Ona göre təzədə İslamdır ki. Fəridə Şükürlü Fərdə xanım. Bəli. Tersindən tuturum. Sağlar necə? Kafamdan tökmeye. Birini orada bir baba çizgileri sürüştürüp geçirdim. İnci balam bak ne yiyirsen. Buradan nağılı kimsə Famriyə yazıb, Dağbanı yazmıyor içində nağılı. O Aysu, ben yazmıştım onun adından. Onu yazıp böyle yazma. Ana ortasını sonra Siz niyə stol yoxsunuz? başka bir ananas istəşənlər də olmalı. Yox, bax, siz toxudunuz, toxumaq yox, sürüşdürmək. Siz bir sıra toxudunuz. Bax, belə demişdik. Arxadan sürüşdürmə. Sürüşdürmə budur. Bax, mən burada görürüm, üç sıra sürüşdürmüşəm. Göstərirəm, yox, toxumusuz. Bax, sürüşdürüb keçirirəm. Bu axmatlıqdır, bu sıx iğnə deyirik. Sizlər naxışdır, sol bit biznakidə. Siz toxumusuz. Bax, görürsünüz, bununla necə alın. Yapışır buna. Onun bir sıra sökür. Təzdən başlayır sürüşdürməyə. Bax, uzun. Birini buradan. Bəli. Birini buradan tuturuq. Yaxşı bala. Bax, gördün birini buradan, birini də buradan. Keçirtdim. Bax, gördün, sürüşdürdüm, keçirtdim. İndi necə? İndi sən. Sizdə gətirmək ayarladı. Sadəcə olaraq resimləri çox edirsiniz. Səhvə bir, iki, üç, dörd, beş, altı. Sən də bundan götürürsən. Ha, 21. Buradan sonra dönəcək. Buranın sürücüsü, buranın işarə edir. Bax, 1, 2, 3, 4, 5, 14 dönə çəkəcəksiniz. Burada duracaqsınız, mən gələcəm, dönməyə gedəcək. Bax. Bunlara bakın ya. Şu altında az olduğu qırağı. Ola bilər
ki, bu axıra çatırsa bu Öyle çatır. bir başa toxuduğumuzdur. Evdə var işləmsiz, işləmişdir. Buradan Məndə deşiklər əmələ gəlir, onda sürüsüz deşiklər var. Aha, gözlük. Bu değişik bir yer. Mənə deyir, onu Ne var onun? Müəllimə, bu şərtlərdə dəyişiklik niyə əmələ gəlir? Buradan bir dənə keçirdik aradan. Keçir. Bax, toxumuşdunuz da, elə evdə onu toxumuşdunuz, səfər. Səhv toxuduğunuzları arxadan götürürsünüz, buradan keçirirsiniz. Arxadan götürürsünüz, buradan sürüşdürüb keçirirsiniz. Onu eləyim bir sıra. Baxın. Yenə bura ikinci ilvan atacaq, yoxsa təsvirən ilməklə? Yox, bir dənə ilməklə. Bitti sizdən. Deyil, qaydada elə gəlir. Yox, iki dənə. Kənar olduğu üçün, indi birinci bunu bura keçir, bunu bura keçir, biraz qabağa getməliyik. Həm möhkəmlik yaranmalıdır. Bunu səndən də? Hərdən çıxacaq. Havada boşalır. Bura iki dənə salır. Bir arada çəksin. Bunu buradan yox, burada yarıda qalır. Yarıda olur. Все. Bax, bunun öz arasına görə işte ben sözler istəyəcəm. Yaxşı. Zəhmət olmasa hər işimiz var da. Bu deyil, öyrənebilməliyik. Deməyə, axırıncı yoxdur. Görməyəcəksin, səninlə. Buradan da buradan Mən toxmağı olur. Gəlir. Eləyirəm, zümrüt xanıma. Zümrüt xanım. Rəngilə də baxsın. Ama da kalıcı iləmsi olmalı. Sözlükdə bitti. Gözələr resim vermişəm. Muncuk balaca muncuk var idi.
Sizdə bitib düzdür? Məndə də deyil. İş versəydiniz tutacaqdı. Necə? Ana üçün yaxşı, sənin üçün rezindir. Rezin vermişdim axı hamıya. Hə, rezin vermişəm. Verdi, bayaxlar. Bir də yanına baxın. Peki oraya koymuştuk. Sadəcə Ben bunu bıraktım beğenmedim. aha. Size oradan abi çanta saf verməkini. Siz onu tutmuşdunuz, sizə bir də soruşdunuz, sonra baxın. Ha, onu başlamışsınız. Ha, elə bir tutmamışsınız. Yok yok. Sən də özünə götürüb alalım. Yox, abi. Olmuş abi, yumuşaq çəkmək. Bu için. Oyuncaq ən axırıncı, oyuncaq ən çətindir. Qayçam. Bu da eyni şey. Hala kolumuz altında bir arası olur. Sizin də kəsir var. Çatmayacaq, normaldır da. Dəstəklər. Bu aparıcı səhvlər. Biz bunu götürmüşük, sumka düzəltdik. Buna olar ki, açsaq təzəni. Asmaq olur. Bu şeyi bir saat çıxarırsan. Yox, deyəm muncuk düzür. Səhvlərimiz var, gəlib göstərəcəm. Onun yerinə Bunu sökene Karadağ'ı bilirsin. yaxşı olmaz. Uşaqlara çox yeni Yok, erkeğin kolumun rahmetli olup çıkarmıyor. O elə hər dəfə kəsib bağlasa dağılacaq. O hamısını birdən düzüb birdən bağlayana qəşəng olur. Hamısını yeyir, yaxşıdır. çoxlu yer axırda. Yaxşı axırda. Axırda. 3 sene İndi bax bu tərəfindən kəsək düyünü düşəcək. Bax, səhvlərimizi göstərir. Bax, bu düzdür. Bax, bu düzdür. Amma bu siz gelmişsiniz, yuxarıdakı tapılmış aşağılın. Səhvlər, elə bir say düzdür, amma şey səhvlər. Mən sizə göstərəcəm. Tapılma yeri səhvlər. Say düzdür. Bak oraya geçeceğiz. Bir iki çox düzməli içində. Bax, sənə hansıdır? Bir, iki, üç.
Bunu birinci, ən yaxın tərəfdən başqasına yox. Yaxşı deyil. Baxsın ki, görsün, boş olmamalı. Muncuq çalır, boş olanda pis olur. Все, belə də o bir tərəfində tapın. Bu da gelip gelmez. Bu çok balacadır. Bunu bağlarsan. Bu da həm də əyridir. Düz sadəcə toxu quzum, yaxşı. Düz toxmağı öyrən. Aha. Bitti. Bitti. Təbrik edirəm. İndi baxırıq. Harası durur. Düzgün o ayca. Aha, xanım evdə toxuyur. İndi bu bura gələcək. Bunun bura gəlməsi üçün. Çok balacadır. Bu kalın. Bəli. Bəli. Aha, indi yeni sap götürün sizdə. Bax sap. Narın. Harda olur? Ha bunlar neyim? Aha, sadəcə düz. Toxuya bilirsiniz, heç toxumusunuz. Bəli. Mən sizə xəstəlik üzrə olacaq Bilmiyorum, yok bunun da vardı sapan gibi. Ha, bir sıra fırlanı bu bir tərəfindən gedir, dönün. Şu millet olan. Yok. Oradan aslında gücü falan milletlə bölsə olmaz müəllimə. Bilmem daha çətindir. Çok daha asan. Yani kuzun birində bu. Çətindir bunu satmaq. Mən nə belə öyrənə bilərəm. Öyrənə bilərsən, amma saplardan daha yoxdur. Hansı saplardan lazımdır? O şart toxuduğumuz o saplar. Müəllimə sıxıyorum bu. Sıx. O şey, ümumiyyətlə keyfiyyətli toxuma sıx olur da biraz. Boş olanda keyfiyyətsiz demək. Həm oyuncaqda, həm çantada olacaq buna. Çox elmidir deyə. Bizə başqa bir şey verəcək. O elə çanta olacaq sizdə. Oyuncaq mən sizlə hələ başlamıram. Çünki oyuncaq toxuya bilənlər üçün rahat olur. Toxuya bilməyənlər üçün. Ha, başqalarında da elədir. Amma indi mən sizə... Bunu bura prosto da gətirmək olur. Amma yerində eyni yox. Yerində hamısında eyni. Bax, bundan orası. Bunun burasına. Bunu kesəcəyik.
Yox, heç nə eləyə bilmir ya. Yox, heç nə eləmək olmaz. Burada qısa gəlir. Bəli. Sadə iğnə. Lazımdır, sadə iğnə. Bunu evdə aparıb kəsiləyəm. Burada bax, pis olmaz. Sadə iğnə nə? Burada iğnə almışdıq, yoxdur amma. Bax, bunu bura. Birini bura. Kənarlarını bura. Atrafını cəməyə. Gözüm görəndə. Hə, amma qoluna çatmadı da. O daha incə saxlar üçün. Harda ki öyrədim? Siz onun kenara olmasın. Bir aksesuar fikirləşəcəyik. Onsuz da başqa bir şey eləyəcəyik ona. Nəysə bəzə eləyəcəyik. Aha, baxın. Bu elimin içində itirib. Siz bəzi yerlərə 2-2 vurmuşsunuz. Bax, bura 2 dənə gedib. Bura 2 dənə gedib. Görsünüz? Bax, burası qəşəngdir. Bura qəşəngdir. Amma səhvlər buradadır. Buraları sökün. Hə, ora kimi sökün. Keçirkən Geçmek ancaq bölgədə olur. İndi əvvəldən də 2 dənəni salırsınız bura, 2 dənəni bura. Sonra bunu 2 dənənin birbirindən arasında. Hətta bura 2 dənə salın. Bildim ki, onu salın 2 dənəni salın. Getirin. Mən necə eləyirəm? Bunu belə bunun tərsindən salmalıyam da. Yavaş bunu salmışam içəyə. Mənimə dedi, bura 2 dənə salın. İndi bunu da buradan tərsinə. Yox, bunu yox, bunu. Hədə bunu bilirəm də, bunun ucundan tərsinə bilirəm. Sökməsəz öyrənə bilməyəcəksiniz. Əziz iştirakçılar, bugünkü təlimimiz artıq yekunlaşır. Ona görə yavaş-yavaş tamamlayaq. Kimin yarımçıq işi qalıbsa, gələn dəfə davam edirik. Kimin hazır təhsil verilmiş işi varsa, onlar da siyahı ilə yazacaq ki, qarışmasın bir-birinə. Çünki muncuqlar eyni rəng olanlar var, sapları eyni rəng olanlar var. Hərənin ayrı məhsulu bilinsin ki, bu kimindir. Ona görə bugün təlimimiz yekunlaşdıraq, gələn dərs görüşərik. Təşəkkür edirəm. Sağ olun, biz təşəkkür edirik. Sağ olun. Bağlayın ki, bitirinizi bağlasın.